Bugün Azərbaycanda 170'e yaxın İraq kapitallı şirkət iqtisadiyyatın müxtəlif sektorları üzrə fəaliyyət göstərir. Bunu İqtisadiyyat Naziri Mikayıl Cabbarov Bakıda keçirilən Azərbaycan-İraq biznes forumunda bildirib. Azərbaycan şirkətlərinin də İraqda fəaliyyəti üçün geniş potensial mövcuddur. Şirkətlərimiz İraqda böyük infrastruktur layihələrində padratçı qismində iştirak edir, inşaat, enerji, su təchizatı, yol və körpülərin tikintisində yeni imkanlar açır. Nazir həmçinin bu ilin yanvar-iyul aylarında iki ölkə arasında ticarət dövriyyəsinin artdığını da bildirib. Ticarət dövriyyəmiz müsbət dinamika göstərir. Belə ki, 2024-cü ilin yanvar-iyul aylarında iki ölkə arasında ticarət dövriyyəsində 49%-lıq artım qeydə alınıb. Eyni zamanda onu qeyd etmək istəyirəm ki, mütləq rəqəmlərə gəldikdə rəqəmlər hər iki tərəfin gözləntilərdən aşağıdır. Biz bugün görüşlər zamanı ətraflı fikir mübadiləsi apardıq. Hesab edirik ki, bizim ticarət əlaqələrimizin potensialı çox böyükdür. Azərbaycan və İraq arasında logistika və tranzit əlaqələri müzakirə edilir. Ölkələrimiz arasında iqtisadi münasibətlərin inkişafı üçün logistika və tranzit məsələlərinin genişləndirilməsi önəmlidir. Bugün yaradılan Azərbaycan-İraq Biznes Şurası da əməkdaşlığımızı gücləndirəcək.